Şah Liqa ikinci tur günün ilk karşılaşması İnam komandası ile Qafqaz komandası yüzə gəlir. Sənim ilk öncə start heyətlərlə tanış edim sizi. Qafqaz komandasında hələ iki qapıda. Faiq ondan ön üstədə. Sadiq. Məhəbbət. Azim. Fərid. Orxan. Hələ ki bu heyətlə davam edir Qafqaz komandası. Digər tərəfdə İnam komandasında. Qapıda Cavidan ondan ön üstədə. Cahangir. Cavidan. Səlahəddin. Pervin. Rəşad Va. Hələ ki komandalar bu heyətlər davam edir. Dəyişiklik olduqca. Bəhs edəcəm komandalar haqqında. Dəyişiklik barəsində. Bugün qeyd etdiyim kimi Şah Liqada ikinci tur qarşılaşmaları start götürdü və günün ilk qarşılaşması baş tutur. İnam komandası ilə Qafqaz komandası üzə gəlir. Cangir qapçı ilə oynadı Cavina. Səlahəddin. Yenidən Cavina. Meydan özlərinə aid olan hissəsində topa nəzarət edir. İnam komandası. Cangir. Racing var. Azimdən pressing var idi. Burada qapçı dəyişikliyə baş tutdu Qafqaz komandasında. Faiq artıq meydanda oyunçu kimi, qapıda isə Akşin komandasına. Qapısını qoruyacaq. Faiq. Orxan. Top etkisi zərbə şansı. Alınmada. Pervin ötürməsində Vagif toxuna bilmədi topa. Yan xəttdən. Qafqaz komandası top hərəkətliyi qazandıracaq. Sadiq uzun ötürmə. Cangir qapçı ilə oynadı. Ara pası hissəyi Faiq İnamla oynadı müdafiədə. Ötürməni oxudu. Yax ətdən İnam komandası top oyuna daxil edəcək. Qapçı ilə oynadı Cavida. Birbaşa qapıdan düşündü. Azim cüssəsi ilə zərbənin qarşısını kəsmişdi. Yan xəttdən İnam komandasının hücum cəhdi davam edəcək. Zərbə Cangirdən top qapının üstünə. El aralı meydana tərk edir. Qapıdan zərbə. Akşin. Uzun ötürmə. Məhəbbət. Sadiqə doğru. Səlahəddin nəzarət altında top meydana tərk etdi. Cavida. Akşin. Səlahəddin yenidən Cavidan. Şatvo. Əlbəttə pressing var idi. Kim çobuğu da qeyd aldı. Oyundakı ilk. Çobuğu ilk faul qeyd alındı. Əlbət. Bu saxlaya bilmədi meydanda. Orxa. Pressing var İnam komandasına. Azim uzaqlaşdırmaq cəhdi. Sadiq. Topu da qeyd aldı Sadiqə qarşı bu epizodda. Faiq uzun ötürmə məhəbbətə doğru Cavidan yerindədir. Vagif. Belə ötürmə hissəyi. Faiqdə qaldı top. Məhəbbət. Sadiqi düşünmüşdü. Komanda yollaşıları anlaşa bilmədi bu epizodda.
Sadiq sanki bu epizodda ötürməni gözləmirdi komanda yollaşından. Cavidan uzun ötürmə, Akşin. Buruqladı, davam edəsə Orxan. Yollaşdırmaq cəhdi. Pervin, belə ötürmə, məhəbbətdə qaldı top. Sadiq, əksizor şansı Qafqaz komandası üçün. Özləri hakim deydi, hakim. Tamam, işarə etmişdi bu epizodda isə top Nazimin əlinə deymişdi. Səlahəddin, Pervin. Tekrar Səlahəddin. Topu meydanda saxlaya bilmədi. Zərbə. Tekrar zərbə və gol. Gözəl bir gol. Səlahəddin. İnam komandasının 9 nömrəli oyuncusu. İlk öncə zərbəni Vaqifə indirmişdi. Qafiyyəçilərdən qaydan zərbə. Səlahəddinin gəlişinə bir zərbəsi və top qapıdan keçir. Gəlin qol təkrarına bir daha izləyək. Hesabatçılar meydanda. Səlahəddin hesabatçı, İnam komandası 1, Qafqaz komandası 0. Güzel qolla yadda qalmışdı Səlahəddin. Sadiq. Oksat isə. Nazim yerdə qaldı, ona qarşı köpudluq var idi. Topun arxasında Orxan. Cavidan 2 nəfərdən ibarət canlı sərdini qurmuşdu. Zərbə. Top səhv etmirəm isə müdafiəçilərə dəymişdi. Üçüncüdən zərbəni işarə edir hakim. Qafqaz komandası. Son zərbəni yerinə yetirəcək Cavidan. Uzaqlaşdırmağı bacardı. İnam komandası. Cavidan. Rəşad Va. Səlahəddinə doğru. Vaqif. Tekrar Səlahəddin qapında düşünə bilər. Faiq ayaq qoydu. Keçid vermədi rəqibinə. Vaqif yaxşı keçdi. Rəqibinin zərbəsində Akşin inamlı oynadı. Keçid vermədi bu səfər rəqibinə. Yusuf rəqibini dəf etməyə bacardı Akşin. Bu zərbəni. Əbəd Sadiq. Bitirdi topu Sadiq. İnam komandasına daha bir hücum çəkdini izləyəcəyik. Ötürmə keçmədi Faiq. Sürüşərək ötürmənin qarşısını kəsməyi bacarmışdı. Şatva. Ötürmə. Vaqifin zərbəsi dirəyə tuş gəldi. Çəkibəyə düşə bilmədi. Vaqif. Onu da set top. Akşində qalmışdı. Pervin, ötürməsi Vaqif. Təkrar ötürmə, zərbə Akşin yerindədir. İnanlı oynayır qapçı. Səlahəddin. Cavidan, birbaşa qapını düşündü. Hakim bildirir ki, top son olaraq məhəbbətə dəymişdi. Üçüncüdən zərbə olmalıdır. Məhəbbət, əksizum şansı Qafqaz komandası üçün. Ötürməsi Səlahəddin. Rəqibindən öncə topu hələ keçirməyə bacarmışdı. Səlahəddin ötürməsi keçmədi. Bu da Səlahəddin. Səlahəddin.
Ayıp yok, ayıp yok şaka. Ayıp yok. Hatırladım ki kolların sayı 3-3'ü. Nəzərcə satıram ki artıq 6-cı faulda komandaların qapısına birbaşa 10 metrli zərbə baş tutur, ehtiyatlı olmalıdır ona görə. Çobudluq edərkən, faul edərkən komandalar. Əbəd. Orada oyuncu dəyişikliyi baş tutur İnam komandasında. Səlahiddinin yerinə, meydandakı tək qolun sahibinin yerinə Rəşad. Meydana daxil oldu. Qeyd edim ki, İnam komandasına Rəşad adlı iki oyuncu var biri. 10 nömrəli forması ilə Rəşad Va, digər isə 4 nömrəli forma ilə çıxış edir Rəşad. Orada xatırladım ki, İnam komandasına minimal hesablı üstünlüyü davam edir meydanda. İnam komandasının hücum cəhdi. Hərbi götürmə. Yanlış alanda Sadiq. Əksuzuma çıxa biləcəkmi Qafqaz komandası? Faye Qarapasa. Rəşad. Oyna. Rəşadlı qoşuldu, inanlı qoşuldu. Keçid vermədi. Ötürmə də. Qap qarşısına ötürmə. Top Faiqdə meydana tərk etmişdi son olaraq. Rəşad Va, komanda yoldaşı Rəşadla oynamışı, Cahangir. Ara pas istəyi. Cavida. Rəşadla oynadı. Rəşad, yenidən Cavida. Cahangir. Rəşad. Rələyə bilmədi. Son müdaxilə Faiqdə. Yan xəttdən İnam komandası top hərəkətliyi qazandıracaq. Götürmə yanlış alanda. Kapı qarşısında. Maraqlı bir epizod yaşandı, akşam keçidi. Çıxışda və Zqalsın qapısında ikinci qolu görəcəkdi. Burada bir dəqiqəlik time-out götürən tərəf Qafqaz komandası oldu. Time-out bitir, oyun qaldığı yerdən davam edir. Sadiq. Götürmək istəyi. Cavida. Cahangirlə oynadı. Yenidən Cavida. Səlahiddin. Webzotə set top. Faiqin əllə dəymişdi, Akimin gözünə yayılmaydı bu epizod. Cərimə zərbəsi olacaq. Rəşad istədə, Rəşad. Hərbi nəfər. Akşin iki nəfərdən ibarət canlı səddini qurur topun arxasına Məsələyəddin özü. Ötürmə. Son olaraq Qafqaz komandasına meydana tərk etdi Səlahiddin. Cahangir. Yenidən Səlahiddin zərbə keçmədi Faiq. Zərbəni qarşısını kəsməyə bacarmışdı.
Orxan pressing özbə ərəsini verdi. Topu komandasına qazandırmağa bacardı. Sadiq. Götürməsi keçmədi. Əbəd. Opsiyon olaraq Məhəbbətdə meydanı tərk etdi. Hərəkət elə. Hərəkət elə. Şad. Zərbə. Səy uğursuz alındı. Məhəbbət. Səlahiyyətin. İnanma oynamışdı. Müdafiədə rəqibinə keçid. Vermədi. Cahangir. Məhəbbət bu arada yerdə qala. Hakim. Zaten bitmeyeni gözləyir. Orxan. Ötürməsi Sadiq. Onun ötürməsi keçmədi. Sadiq yenidən topu komandasına qazandırdı Nazim. İki rəqibin arasına keçmək istəyi. Arada oyuncu dəyişikliyi də baş tutub. İnam komandasında Vagifin yerine İsmail meydanda da Məhəbbətin zərbə cəhdi Cahangir. Üçüncüdən zərbə olmalı da Məhəbbət, arxa. İyi dedim ki, elə də meydanda 1-0 hesablı üstünlüyü var. İnam komandası 1-0 hesabı ilə üstündü. Qafqaz komandası qarşısında meydanda tək qol var, məhz bu da Səlahiyyətinin qolu. Səlahiyyətin rəqibindən öncə çıxış etmişdi. Səlahiyyətin ötürməsi Pervin. Yaxşı keçdi rəqibini. Ötürməsini də əslində qalsa verməyə bacardı, amma Səlahiyyətin ötürməsində Vagifin komanda yollaşını düşürmək istəyir. Uğursuz alanda Əbəd Cavidan rəqibindən öncə uzaqlaşdırmağa bacardı. Cahangir Vagifə doğru bayqaya qoymuşdu Əbəd. Azim Sadiq ötürməsi Əbəd Döydürədi. Zərbə indirə bilmədi. Cavidan. Götürmə. İsmailə doğru. Baygın əsarəti altında top meydana tərk etdi. Qapıdan zərbə olmalı da. Akşin qapıdan zərbə ilə top oyunu daxil edəcək. Nazim. Sadiq. Cavidan inanma oynadı qapısında. Etməyə bacardı bu zərbəni. Əbəd ötürmə yanlış alanda. Faiq. Top itkisi. İsmail çata bilmədi topa.
Məhbət Faiq. Edə Məhbət. Ərbin ayı qoymuşdu. Hakim birinci səni bitirdi. Bir neçə rəqəli fasilə və son oyun qaldığı yerinə davam edəcək. İkincisi başlayır oyun qaldığı yerdən davam edir. Nəzəri çatdırıb ki, hesab 1-0 da. Birinci sənə meydanda tək qol var idi. Səlahəddinin qolu. Bugün Şah Liqada ikinci tur qarşılaşmaları staf götürdü. Günün ilk qarşılaşması bu qarşılaşmadır. Qafqaz komandası ilə İnam komandası üz-üzə gəlir. Birinci hissədə maraqlı qarşılaşmanın iki hissəsinə şahid olduq. Mübarizə dolu, maraqlı. Yüksək tempdə bir qarşılaşma izlədik. Görək ikinci hissədə nələr baş verəcək. İnam komandası üstünlüyünü qoruya biləcəkmi, yoxsa Qafqaz komandasından geri dönüş mü gələcək? Bir müddət sonra artıq hər şey bəlli olacaq. Avidar, Aşşatva. Sərbət cəhəti alamadı, gecikdi sanki sərbə indirməyə vaqib. Əksum şansı Qafqaz komandası üçün. Selahidinə meydana tərk etdi son olaraq. Şatva Vagif zərbəsi Akşin İnamlı oynadı təkrar zərbə Pervinlən tam istədi kim almadı top qapıdan xeyli aralı keçir çəsivə düşmək mümkün olmadı Akşin Məhbət Sadiqə doğru Cangir ayaq qoydu qapıqarşını ötürmə Faiq zərbə indirə bilmədi Akşin şansı İnam komandası üçün tüm bir hərəkətlənib İnam komandası Pervin, Orxan İnam oynadı. Sadiq, Faiq, Məhbət. Səlahiyyəti Geri ötürmə Cavidan Dəqiqələrdə oyunun tempi bir qədər aşağı düşüb. Topa nəzarət edir İnam komandası. Hesabda 1-0. Öndədilər və bu hesab onlara təbii ki, sərf edir, amma minimal hesabla fərqdir. Gələcək bir qol. Hər şey dəyişə bilər Cavidan.
Faik ötürmə Cahingir qarşıladı. Azim Məhbət zərbəsi son anda Cavidat parmaqların ucu ilə bir toxunuş etməyi bacardı. Zərbə Nazimdən Cavidat. Keçid vermir rəqiblərinə, hələ ki qapısını toxulmaz saxlamağı bacarır. Cavidat Zərbə Akşin inamlı oynadı davam edəsə. Faiq uzaqlaşdırdı səhv etmirəmsə. Cavidan ötürmə səsə top Rönəllə dəymişdi tələssi sanki zərmə zərbəsində başlamağa Qafqaz komandası və top yenidən İnam komandasında qaldı Cangirin ötürməsi Rəşad Vo Sadiqdə qaldı top Faik pressing var İnam komandasına top Cangirdə meydanda tərk etdi Faik səhvini düzəltdi Faik Yan xəttən top oyuna daxil edəcək. Sadiq. Get, get. Əbət. Zərbə. Kapıya direk. Tuş gəldi zərbə. Az fərqlə. Çərçivə düşə bilmədilər. Qafqaz komandası. Pervin zərbəsi. İri dəqiq alanda. Akşin. Sadiq. Bitirmə keçmədi. Sadiq Künsün zərbə. Orxan. Top digər tərəfdə paralel olaraq. Meydanı tərk edir. Burada. Oyuncu dəyişikliyə. Boşdu top. İnam komandasında. Bakımın yerini artıq. Camra meydanda da. Komandasına nələr qatacaq Rəşad keçib rəqibinə ötürmə verə biləcəkmi qapı qarşısına ötürmə Akşin son anda toxunuş etməyi bacardı Künsən zərbə Cankir kamrada qaldı top Səlahəddin Künsən zərbə olacaq. Qafqaz komandasının qapısı qarşısına. Ona buraxdı topu Səlahəddin. Rəşad Vo. Faikdən pressing var idi. Səlahəddin zərbə. Rəşaddan gəlmişdi öz komanda yollaşına. Elinə dəydi. Kamran Səlahəddin Rəşada doğru Az fərqlə top direyin yanına meydanı tərk edir
Sadiq. Rəşin. Kapana düşündü. Rəşad Vod cüssəsində zərbəni qarşısını kəsirmişdi. Sadiq. Yaxın ikinci düşüncəsi uğursuz alanda. Qapıdan zərbə, Cavidan qapıdan zərbə ilə top oyuna daxil edəcək. Silahiyyətin. Yaxşı paslaşmalar. Şatvo. Zərbəsi uğursuz alanda qapıdan zərbə. Kişin qapıdan zərbə ilə top oyuna daxil edəcək bu arada. Nəzərcə çatdırım ki. Nəm komandasının minimal hesablı üstünlüyü meydanda davam edir. Bu arada bir dəqiqəli time-out götürən tərəf. Qafqaz komandası olub. Time-out bitir, oyun qaldığı yerdən davam edir. Nəfətlə Sadiq topu ilə daxil edəcək. Ötürmə. Yüksəlməyə amma toxuna bilmədi topa. Cavidan, Səlahəddinə doğru. Son olaraq Rəşadda meydana tərk etdi Akin. Uzun ötürmə. Əbədə doğru Cahangir ayaq qoydu. Səlahəddin. Bir ötürmə Cavidan. Əbəddən pressing var idi. Səlahəddin. Uzaqlaşdırdı. Pressing öz bəhrəsini verdi. Yan xəttdən Qafqaz komandası top hərəkətli qazandırdı. Məbəd qarşısında Rəşad var. Allah büdrədi, qapı qarşısını ötürmə, Cahangir. Baş sərbəsi nazimini alınmadı. Rəşad Orxan ayaq qoydu. Akışın da qaldı top. Səlahəddin. Ötürməsi Rəşad Vakşi. Təkrar zərbə və qol. Hər iki yüksəlir. Gəl qol təkrarını bir daha izləyək. Hesab 2-0 olur İnəm komandası, 2 Qafqaz komandası 0. Fərq 2 yüksəldi. Qarşılaşmanın sonlarına yaxınlaşarkən. Kamran ötürməsi yaxşı gördü, komanda yollaşdı. Rəşad va, təkrar Kamran düşüncəsi faiq. İnəm oynadı müdafiədə. Uzaqlaşdırmağa bacardı bu ötürməni. Səlahəddin, Rəşad, Əbəd, şir elədi, Cahangir, Sadiq, Əbəd, Orxan, tırmək istəyik keçmədi. Rəşad, Əbəd, Cahangir araya girmişdi, Sadiq, Qafqaz komandasının hücum cəhdi, Məbəd, keçsi bir rəqimin ötürməsi Sadiq, təkrar Məbəd, düşüncəsi, Dominam komandasında qaldı, Cahangir, Rəşad, va, topu meydanda saxlaya bilmədi.
Məhbət. Davida, Kamran, ötürü Məsi, Rəşad. Kamranın zərbəsi faiq. Cüssəsi ilə zərbəni qarşı kəsməyi bacardı. Azim. Orxan. Zərbəsi çox pis alanda. Kapıdan zərbə olacaq. Anger. Kamran. Zərbə mövqeyi axtarır da. Ötürməsi və gol. Yaxşı keçdi Kamran rəqiblərini. Əsullar ötürmə ilə yadda qaldı. Son toxunuş isə Rəşad Vadan gəldi. Komandasının 10 nömrəli oyuncusu və hesab arasında 2 fərq 3-ə yüksəldi. Hesab 3-0 oldu. Yam komandası 3. Bakas komandası 0. Sarek. Sanki araya girmişti. Salahiddin, Cavida. Azimin zərbəsi keçmədi. Tekrar zərbə gələcəkmi? Səlahiyyətin uzaqlaşdırdı. Zərbə və qol! Hakim qolu qeydə almadı. Bildirir ki, top yantorlardan qapıya daxil olmuşdu. Zərbəsi Asfəka top qapının üstünə meydanı tərk etdi. Bir qapıdan digər qapıya göndərmişdi topu. Artıq qarşılaşmanın bitməsinə çox az qalab. Son epizodlar meydanda. Kamran. Azim araya girdi. Künsünə zərbə. Başla zərbə, Cangirdən Akin, inamlı oynadı qapısında. Daha bir künçdən zərbə, digər Cinatan. Akin bilir ki oyunu. Oynarılan əsas vaxt artıq bitib, əlavə olaraq 2 dəqiqə oynayacaq komandalar. Zərbə.
Tərəfindən dirəyə tuş gəlmişdi. Faik Nazim. Faik'in ötürmesi Sadiq. Zərbə qapıya Cavida. Sadiq'in zərbəsini dəf etməyi bacardı. Üçüncü zərbə bu Zavirinam komandasının qapısı qarşısında olacaq. Hələ ki qapısında top görməyib Cavida. Artıq son dəqiqə daxil olmuşuq qarşılaşmada. Hakim sadına nəzər yetirdi. Və bəli, qarşılaşmanı bitirdi hakim. İnam komandası 3-0 hesabı ilə. Qafqaz komandası qalib gəlir. Hər iki komanda növbəti oyunlarda uğurlar arzu edirik.